Məktubları, əmirnamələri, vəsiyyəti. Cəməl cihadından əvvəl və Cəməl cihadı zamanı. Xəlifəliyindən əvvəl Səlman-ı Farsiyə göndərdiyi məktub. Rəhman və Rəhim olan Allahın adıyla. Allaha həmdü səna, Rəsuluna və Əhl-i Beytinə salam olsun. Bilin ki, dünya əl vurduqda yumşaq görünən, lakin zəhəri insanı öldürən bir ilana bənziyir. Dünyadan əldə etdiyin, səni aldadan, sənə xoş gələn şey, az belə olsa, yenə də ondan üç çevir. Ondan ayrılacağını anlamırsanmı? Onun qəmlərini tulla, haldan hala düşməsinə də inanma. Onunla həmrəyliyin, ondan ən çox kənar durmağın olsun. Çünki onu dost tutan, nəşə ilə, sevinclə ona inanar, ürəyini ona verər, dünya buna qane olmaz. Onu haldan hala salar, dərdlərə, bəlalara düçar edər. Səlman əslən İranlıdır. Doğulduğu yer haqqında müxtəlif fikirlər vardır. Özü-özünü, mən Adəm övladından İslam oğlu Səlmanım, deyə təqdim etmişdir. Nəslinin Həzrət-i İsa'nın vəsilərinə çatdığı rəvayət olunur. Zərdüşt dinində olduğu zamanlarda da günəşə səcdə etmədiyi, axirə zaman Peyğəmbərin zühur etmək üzrə olduğunu eşidib, onun dinini qəbul etmək üçün, ona yetişmək üçün çalışdığı, nəhayət bir hədisdə əsir düşüb, Mədinəli bir yolçuya satıldığı, azad edildikdən sonra Həzrət Peyğəmbərə rast gəlib, İslamı qəbul etdiyi rəvayət edilir. Həzrət Rəsul ona Əbu Əbdullah künyəsi vermiş, Səlmanül Xeyr ləqəbini ihsan etmişdir. Haqqında Səlman bizdəndir, Əhl-i Beytdəndir və Səlman Fars elinin İslamda ən birincisidir kimi hədislər yaranmışdır. Xəndək döyüşündə Həzrət Rəsul-i Əkrəm Səlmanın təklifi ilə xəndək qazdırmışdır. Bu döyüşdə və digər döyüşlərdə iştirak etmişdir. Şiyyə-i İmamiyyəyə görə Ərkan-ı Ərbəədəndir. Həzrət Rəsulallah buyurmuşdur. Mənə dörd kişini sevmək əmr edildi. Birincisi, ya Əli, sənsən. İkincisi isə Səlmandır. Əmir əl-Möminin isə belə buyurmuşdur. Yer üzündə yeddi kişi vardır ki, xalq onların hörmətinə ruzi tapırdı, yardım görürdü. Səlman onlardandır. Və ya Səlmanın bildiyini Əbu Zər bilsəydi, Səlmanı öldürməyə razılaşardı. İmam Mühəmməd Baqir əleyhissalam da Səlmana Səlman-ı Farsı deməyin, Səlman-ı Mühəmmədi deyin və o bizim Əhl-i Beytdəndir deyə buyurmuşdur. Bir gün əshab nəsildən kökdən bəhs edərkən Səlman demişdir. Mən Əbdullah oğlu Səlmanam. Dəlilim var. Allah Muhammedin vasitəsilə məni hidayətə sövq etdi. Yoxsul idim. Məni Muhammedlə zənginləşdirdi. Qul idim. Allah məni Muhammedin əli ilə azad etdi. Mənim nəslim köküm budur. Sonra bunu Rəsul-i Əkrəmə xəbər verərkən o buyurmuşdur. Ey Qureyş, insanın nəsli kökü onun dinidir, igidliyidir, əslidir və əqlidir. Uca Allah Qur'an-ı Kerimdə buyurmuşdur. Ey iman gətirənlər, biz sizi bir kişi və bir qadından, Adəm və Həvvadan yarattıq. Sonra bir-birinizi tanıyasız, kimliyinizi biləsiz deyə sizi xalqlara və qəbilələrə ayırdıq. Allah yanında da ən hörmətli olanınız, Allahdan ən çox qorxanınız, pis əməllərdən ən çox çəkinəninizdir. Həqiqətən Allah hər şeyi biləndir, hər şeydən xəbərdardır. Əl-Hücurat surəsi 13-cü ayə. Ömər zamanında Mədainə vali təyin edilən Salman, hicrətin 31-ci ilində vəfat etmiş və Mədainədə dəfn olunmuşdur. İmran İbni Hüseynil Hüzayi ilə Təlhə və Zübeyrə göndərdiyi məktub. Allaha həmdü səna, Rəsuluna salatu salam olsun. Gizləsəniz də bilirsiniz ki, mən insanların özləri istəməmiş,
onları tərəfimə çəkməmişəm. Mənə beyyət etməmiş, onlara yaxınlaşmamışam. İkiniz də mənə beyyət edənlərdən idiniz, məni istəyənlərdən idiniz. Xalq məni xilafəti qəsb edən, yaxud mala mülkə həvəsi olan bir adam kimi tanımır. Mən onlardan o cür beyyət almamışam. Mənə öz könlünüzlə beyyət etmişsinizsə, tezliklə mənə qarşı üsyanınızdan əl çəkin, Allaha tərəf dönün və tövbə edin. Könülsüz beyyət etmişsinizsə, zahirən itaət edib həqiqəti gizləməyiniz sizin üsyan etməyinizdir. Bununla mənim də sizə qarşı durmağıma yol açdınız. Canıma and olsun ki, mühacirlərin könlündəkini gizləmək, sirlərini bildirməmək xüsusunda ən haqlı olanı sizlər deyildiniz. Mənə beyyət etmədən bu işə girişsəydiniz, beyyət edib xilafətimi iqrar etdikdən sonra əleyhimə dönməyinizdən daha asan olardı sizə. Elə bildiniz ki, Osmanı mən öldürmüşəm. Mədinəlilərdən nə mənə qoşulanlar var, nə də sizə. Aramızda hökm etsinlər. Görək onun öldürülməsində mənim günahım çoxdur, yoxsa sizin? Ey iki qocalmış kişi, rəyinizdən dönün. Çünki indi düşdüyünüz ən ağır şey utanmaqdır. Lakin utanmaqla cəhənnəm birləşməmiş, etdiklərinizdən əl çəkin. Vəssalam. Əbu Müsail Əşərinin Kufədə cəmaatı cəməl cihadına qoşulmamağa çağırdığını eşidərkən, ona göndərdiyi məktub. Allahın bəndəsi Əmirəl-Möminin Əlidən Qeys oğlu Əbdullaha, sənin bir sözünü mənə çatdırdılar. Bu söz sənin həm lehinə, həm də əleyhinədir. Elçim gələr gəlməz, belini bağla, yuvandan çıx. Səninlə bir olanları da çağır topla. Sənin fikrincə, bu işin doğruluğu anlaşıldıqca belə hərəkət et. Qorxursansa uzaqlaş. Şübhədən əlini çək. Allaha and içirəm ki, səndən əl çəkmərəm. Harda olsan gəlib sənə çataram, yağını südünə, yanıb qovrulmuşunu çiyinə qatana qədər səni buraxmaram. Oturmağa fürsət də tapa bilməzsən. Arxalarından qorxub çəkindiyin kimi, önündən də əmin olmazsan. Bu, umduğun, sandığın kimi sadə bir şey deyil. Elə böyük bir bəladır ki, dəvəsinə minmək, gücünü yenmək, dağını bəlləmək gərəkdir. Ağlını başına yığ. Edəcəyini fikirləş, payını da al. Bu işdən xoşlanmırsansa çıx get, uzaqlaş. Amma nə genişliyə qovuşa bilərsən, nə qurtuluşa çatarsan. Sənin görəcəyin işi başqalarının bacarması, sənin isə yuxuya dalmağın daha doğrudur. Elə yat ki, filankəs hardadır deyən olmasın. Vallahi bu söz gerçək yolda olanın həqiqi sözüdür. Dinsizlərin, doğru yoldan azanların etdikləri şey isə məni heç narahat etməz. Vəssalam. Bəsrə valisi Osman bin Hüneyfin toya çağırıldığını və getdiyini eşitdikdən sonra ona yazdığı məktub. Allaha həmdü sənə, Rəsuluna və soyuna səlatü səlam olsun. Ey Hüneyf oğlu, eşitdik ki, Bəsrəlilərdən bir hissəsi səni toya çağırıb, sən də getmisən. Növbənöv yeməklər, iri-iri kasalar xoşuna gəlib. Halbuki mən sanmazdım ki, yoxsullar çağrılmayan, varlılar dəvət edilən bir toya sən də gedəsən. Dişlədiyin yeməyə bir bax. Haram halal olduğuna şübhən varsa, o yeməyi ağzından çıxarıb at. Halal olmağına tam əminsənsə, biraz ye. Osman İbni Hüneyf Ənsardandır. Künyəsi Əbu Əmirdir.
Ona Ebu Abdullah da diyenler vardır. Emir el-Mü'minine rücu edenlerden biridir. Ühüd ve başka gazalarda olmuştur. Cemel dövüşünden evvel Emir el-Mü'minin tarafından Besre valiliğine tayin edilmiş, Rebeze'den gönderilen emre göre dövüşe girmiştir. Cemel ashabı Besre'ye girdikte Osman İbni Hüneyf'in saç sakalını kıkmıştılar. Hazret Emir'e yetiştikten sonra Cemel dövüşünde iştirak etmiş, Kufe valiliğine tayin edilmiştir. Muaviye'nin dövründe vefat etmiştir. Bu cümlelerde en pis yemek tokların çağrıldığı, acların davet edilmediği toy yemeğidir. Hadisine de işare vardır. Bil ki her inanan adamın inandığı yoluyla gittiği, biliğiyle ışıklandığı bir imamı var. Onu da bil ki sizin imamınız bu dünyada köhne bir paltarla iki tike çöreği özüne yeter hesap edir. Bilirim, sizin buna gücünüz çatmaz. Çatmaz, amma çekinip səy göstererek, temiz olmağa, doğru yolla gitmeye çalışarak bu yolda mənə kömək edin. Gücünüz çatan kadar bu yolla gedin. And olsun Allah'a ki, mən sizin dünyanızdan nə bir gümüş, nə bir qızıl toplayıb yığmışam. Nə bu zəngin qənimətlərdən bir şey götürmüş, nə də əynimdəki cındır paltardan başqa bir paltar almışam. Bəli, göy üzünün kölgə saldığı bu dünya üzündə əlimizdə bir fədək vardır. Ona da cəmiyyətin bir qismi hərislik göstərdi, bir qismi səxavət. Allah necə gözəl hökmədəndir, mən neynirəm fədəyi? Yaxud ondan başqa bir şeyi ki, sabah bu nəfsin məskəni məzar olacaq. Onun zülmətində əsəri də qalmayacaq. Xəbər ətəri itib gedəcək, eşidilməyəcək. O məzarı açan əlləri ilə genişlətsə belə, daş kərpiş düşər, yığılar, torpaq tökülər, biraz da daraldar. İndidən nəfsimi təqva ilə riyazətə alışdırım ki, ən böyük qorxu günündə əminamanlığa çatsın, məhşərin sürüşkən yerində sürüşməsin. İstəsəm, mən də yağbal taparam, buğda çörəyinin xalisini yiyərəm, ipək paltar yiyərəm. Ancaq nəfsimin istəyinin mənə üstün gəlməyi, məni ləzzətli yeməklər yeməyə çəkməyi heç mümkündürmü? Mən necə qarın dolusu yemək yiyə bilərəm ki, bəlkə Hicazda, yaxud Yəmamədə yoxsullar var ki, neçə gündü doyunca yemeyib? Tox qarına necə yata bilərəm ki, ətrafımda ac qarınlar, susuzluqdan yanan ciyərlər var? Necə ki bu barədə demişlər, sən tox qarına yatırsan, ətrafında isə aşılanmamış dəriyə də həsrət çəkən ciyərlər var. Bu dərd sənə bəsdir. Razı olarammı ki, mənə Əmir el-Möminin desinlər, sonra isə mən zamanın sıxıntılarında onlarla ortaq olmuyum? Dar gündə, ağır zamanda onlara dayaq sayılmıyım? Dərdi odu şirəli otları yeməkdən başqa bir şey olmayan, yaxud zibilliklərdə bir şey tapıb yeməkdən başqa heç nə düşünməyən, sahibinin məqsədindən xəbəri də olmayan bir heyvan deyiləm. O cür yaradılmadım mən. Yaxud onun üçün də yaradılmadım ki, işsiz gücsüz avaralanam, mənasız söhbətlərə baş qoşum, azğınlıq ipini çəkib şaşqınlıq yoluna düşüm. Yəqin belə deyəniniz olacaq, Əbu Talib oğlunun yeməyi bu isə, taytuşları ilə döyüşə, igidlərlə vuruşa getməyə gücü çatmaz, zəifliyər, əldən ayaqdan düşər. Ancaq bunu da bilin, çöllərdə bitən ağac daha qüvvəlidir. Gözəl bağlarda, bahçalarda bitən ağaclarınsa gücü azdır. Otlaqlarda bitən otlar daha güclü yanar, közü daha gec sönər. Rəsulullahla biz bir kökdən bitmiş iki ağacıq. Mən onun qolunun bazısıyam.
Peygamberin bu sözlerine işaret edilir. Ya Ali, insanlar ayrı ayrı ağaçlardan, köklerdendir. Mənimlə sən bir ağacdan, bir kökdənik. Mən ağacam, Fatimə qolu, Əli qudağı, Həsən və Hüseyn meyvələri. Şiyyəmiz isə yarpaqlarıdır. O ağacın kökü Ədin cənnətindədir. Qol qudağı başqa cənnətlərə yayılmışdır. Mən və Əli bir ağacdanıq. İnsanlar ayrı-ayrı ağaclardan. Vallahi ərəb birləşib mənimlə döyüşə başlasa, üz döndərmərəm, fürsət tapıb boyunlarını vurarım. Bu tərs adamdan, bu başı aşağı bədəndən yer üzünü təmizləməyə çalışıram. Bununla da istəyirəm ki, tarla daş kəsəkdən təmizlənsin. Xeyrin belinə, yüyənin boynuna ey dünya! Sənin caynaqlarından qurtuldum, tələlərindən çıxdım, yollarından çəkildim mən. Oyunlarınla aldatdığın, güldürdüyün millətlər hardadır? Bəzəyinlə, ziynətinlə topladığın ümmətlər hardadır? Bax, buradadır onlar. Qəbirlərə girov olmuşlar. Görrara girib yatmışlar. Vallahi görünən bir adam olsaydın, tutulan bir cismə bürünsəydin, baş tutmaz arzularla aldatdığın, sonra tovlayıb ölüm çalasına attığın bəndələr, tələf vadisinə tulladığın, bəla təhlükələrinə uğratdığın padişahlar üçün sənə qarşı Allahın cəzalarını icra edərdim. Onları elə bir yerə yolladın ki, nə gedəndən xəbər var, nə oradan gələn var. Heyhat, necə də çətindir sənin bəla çöllərinə, möhnət vadilərinə, o sürüşkən yola ayağı basıb yıxılmamaq. Ucu bucağı, dibi nəhayəti görünməyən dənizlərinə düşüb boğulmamaq. Kimsənin torundan, tələndən qurtulmuşsa, uğura yetişən, doğru yolu tapan odur. Səndən qurtulub asudəliyə çatan adamın yeri yatağı dar olsa da nə olar? Ona görə dünya bircə gündür, can verdi mi rahatlığa yetər. Uzaq ol məndən. Vallahi, mən səni özümə ram etməmiş, sən məni ram edərsən. Allah izin versə deyib, Allaha and içirəm. Nəfsimi elə bir hala salaram ki, bir quru çörək parçası tapanda sevinsin, onu yeyib şükr etsin. Gözlərimi suyu qurumuş, nəmi çəkilmiş bir bulağa çevirənə qədər göz yaşı tökərəm. Otlayan heyvan otlayıb doyandan sonra yan üstə mi yatar? Qoyun sürüsü otlayıb doyandan sonra yatacağı yerə mi gedər? Əli də ruzisini yeyib yuxuya mı dalar? Bu neçə illərdən sonra çöldə bayırda otlayan heyvanlara dönərsə, gözləri aydın olsun. O adam nə xoşbəxtdir ki, Rəbbinin vacibatını əda edər, uğradığı çətinliklərə dözər, gecələr gözlərinə yuxu getməz. Axırda yuxu üstün gəlsə, yer üzünü döşək, əlini yastıq edib yatar. Özü də qiyamət günündən qorxaraq, gözlərinə yuxu getməyən, yanları yataq üzü görməyən, dodaqları gizlicə Rəbblərini zikr edən, gecə-gündüz bağışlanma diləkləri ilə günahları əhv edilən, təmizlənən cəmiyyət içində. Allah bölüyü onlardır. Bilin ki, Allah bölüyü qurtulanların, muradlarına çatanların elə özləridir. Ey Hüneyf oğlu, Allahdan çəkin, cəhənnəmdən qurtulmaq üçün bir parça çörək sənə bəsdir. Osman bin Hüneyfə Cəməl döyüşündən qabaqki məktubları. İtaət kölgəsinə sığınsalar, bu bizim də sevdiyimiz, istədiyimiz bir şey olar. Amma düşmənliyə üsyana qalxsalar, sənə itaət edənlərə üsyan edənlərin üstünə ged. Səninlə getmək istəməyənlərə əhəmiyyət vermə. İtaət edənlərlə hərəkətə keç, başqalarını burax. Çünki istəmədən zorla səninlə gedənlərin getməməkləri, getməklərindən, olmamaqları, olmaqlarından xeyirlidir. Mədinədən Bəsrəyə gedərkən Kufəllərə yazdığı məktub.
Allah bəndəsi Əmirəl-Möminin Əlidən Ənsarın alnı Ərəbin uca dağı olan Kufəlilərə Osman barəsindəki xəbərləri sizə elə çatdırım ki, eşitməyinizlə görmüş olasınız. Xalq onu qınamağa başlamışdı. Mənsə ona ən çox öyüd verən, etdiklərini başa salıb, işlərindən əl çəkməsini deyən mühacirlərdən biri idi. Təlhə ilə Zübeyr onu uçurum yollarla sürüklüyür, asanlıqla keçilə bilməyən gədiklərə aparırdılar. Ayşə isə ona bərk qəzəblənmişdi, coşmuşdu. Sonu belə imiş. Cəmaat onu öldürdü. Mənə isə mənim zorumla yox, öz istəkləri, arzuları ilə biyyət etdilər. Bilin ki, hicrət yurdu xalqı ilə birlikdə kökündən uçmuşdur. Od üstündəki qazan kimi qaynayıb coşmağa, fitnə dəyirmanı milinin ətrafında fırlanmağa başlamışdır. Artıq əmrinizə tabi olun. Allahın izni ilə düşməninizlə savaşın. Bəsrənin fəthindən sonra küfərlərə Allah ona itaat edənlərə, nemətinə şükr edənlərə verəcəyi savabın ən gözəlini Peyğəmbərinizin əhl-i beytinə göstərdiyiniz itaat üçün sizə versin. İtaat etdiniz, çağrıldınız, gəldiniz. Osman tərəfindən Azərbaycan valisi təyin edilmiş Əşəs İbni Qeysə Səni müstəqil hakim kimi mən təyin etməmişəm. Sadəcə olaraq sənin boynunda bir əmanət var və səndən yuxarıda olanın buyruğu altındasan. Xalqa istədiyini edə biləcəyin kimi təhlükəli bir işə də girişə bilməzsən. Əlində uca və böyük Allah malından mal var. İndi sən onu mənə təslim etmək üçün mənim xəzinə məmurlarımdan birisən. Əgər mən sənin başında pis hakim deyiləmsə, onu mənə təslim edərsən. Qazi Şüreyh İbni Haris qazilik edərkən 80 dinara bir ev satın almışdı. Əmir Əl-Möminin bunu eşitdikdə buyurdu. Mənə xəbər gəldi ki, 80 dinara bir ev satın almış. Buna dair sənəd yazdırmış, şahidlər də çağırmışsan. Şüreyh bu xəbəri təsdiq etdikdə ona baxıb əsəbi şəkildə buyurdu. Ey Şüreyh, yaxın zamanda sənə elə biri gəlib çatar ki, nə yazdığın şeyə baxar, nə şahidlərindən soruşar. Gözün arxaya baxa-baxa səni o evdən çıxarar, hər şeydən ayırıb qəbrinə gömər. Diqqət et! Ey Şüreyh, bu evi öz malından başqa bir malla, halal qazandığın puldan başqa bir pulla almış olmayasın. İş belə isə, belə bir iş tutmusansa, bil ki, dünya yurdunda da ziyana düşmüsən, ahirət yurdunda da. O evi alacağın vaxt yanıma gəlsəydin, sənə elə bir sənəd yazardım ki, o evi almaq üçün nə bir dirhəm verərdin, nə də daha artıq pul. Yazacağım sənədi isə bu idi. Ən alçaq qulun ölümündən sonra çıxarılıb atılan bir ölüdən, bu aldanış dünyasından keçib gedənlərdən, həlak olub tükənənlərin satın aldığı yerdir bu. Bu evin 4 sərhəddi var. Birinci sərhəddi bəlaların səbəblərinə gedib dayanır. İkinci sərhəddi müsibətləri meydana çıxaran şeylərə gedir. Üçüncü sərhəddi insanı həlak edəcək həvəslərə, diləklərə çatır. Dördüncü sərhəddi insanı azdıran şeytana qovuşur. Bu evin qapısı da bu sərhəddə açılır. Diləyə qapılıb aldanan, əcəllə bu evdən götürülüb atılandan, bu evi qənaət üstünlüyündən çıxaraq, istək və həlakət alçalığına düşərək satın almışdır. Qazi Şüreyhi səhabədən sayanlar vardır. Ömər onu Kufəyə qazi təyin etmiş, Osman dövründə də həmin vəzifədə olmuşdur. Əmir Əl-Möminin Əli onu qulluqdan azad etmək fikrinə düşsə də, Kufəlilər razı olmamışdılar.
60 yaxud 75 il qazilik etmişdir. Hicrətin 72-ci yaxud 80-ci ilində 100 və ya 110 yaşında vəfat etmişdir. Bu evdə satın alanın başına gələcək şeylər Kəsra, Qeysər, Tübba və Ximeyr kimi padişahların, zorluların başlarına gələn şeylərdir. Onların bədənləri çürüyüb getmişdir, canları alınmışdır. Mal üstünə mal yığan, onu çoxaldıb artıran, saraylar tikib bəziyən, zəxirələr toplayan, övladının fikrini çəkən, özündən sonra qalanların qəmini yiyən adamların başlarına gələn, onun da başına gələcək. Axırda bunların hamısını da Tanrıya bildirmək, sorğuya çəkilmək üçün gətirəcəklər. Savab və əzab məhəllinə yığacaqlar. Haqqla batilin arasının ayrılacağı vaxt sahibini hamısından bir-bir sorğuya çəkəcəklər. Bax, orada batil iş tutanlar ziyana düşəcəklər. Kəsra İran şahlarına, Qeysər isə Roma imperatorlarına deyilir. Tübba Ximeyli bir hökmdardır. Təbəəsi çox olduğu üçün bu adı almışlar. Qur'an-ı Kerimdə öz peyğəmbərlərini inkar etdikləri üçün həlak edildikləri buyurulmaqdadır.